Hansı daşı kaldırırsan altından Fransa çıkır. 30 illik danışıklar prosesi boyunca Fransa çok Məharətlə öz erməni pəras mövqeyini pərdəliyə bildi, amma Vətən müharibəsindəki qələbəmizdən sonra necə deyirlər, maskalar cırıldı. Atətin Minsk qrupu çərçivəsində ona ehtiyac qalmadığını görən Paris hökuməti erməni pəras mövqeyini açıq müstəviyyəyə keçirməkdən çəkinmədi. Bu haqsız mövqeyi azmış kimi Ermənistanın silahlandırılmasına cəhdlərin, beynəlxalq platformalarda ölkəmizə qarşı təzyiqlərin ard-arası kəsilmədi. Təbii ki, bu cəhdlərin hər biri Azərbaycan diplomatiyası qarşısında aciz qar Kaldı. Görünen Görünən odur ki, artıq e, dervişlik bir şey yoxdur. Uğurlarımız Parisi partladır. После второй Карабахской войны был период. ə gərgin münasibətlər, ikinci Qarabağ müharibəsindən sonra münasibətlərin gərgin olduğu dövrdür. Amma bununla belə münasibətlər mövcud idi. Biz prezident Makronun Praqadakı görüşdə iştirakına narazılıq verdik və başqa səviyyələrdə də təmaslar oldu. Həm Fransa xarici işlər nazirinin Azərbaycana səfəri, həm də bizim nümayəndələrin səfərləri, yəni münasibətlər davam edirdi. Amma antiterror əməliyyatından sonra bu münasibətlər mahiyyətçə dayandırıldı. Yenə də Bu bizim günahımız ucubatından baş vermədi. Sadəcə Fransa artıq heç bir başqa amillərlə maskalanmayaraq açıq şəkildə anti-Azərbaycan fəaliyyət aparmağa başladı. Ölkə başçısının yerli televiziya kanallarına müsahibəsində qeyd etdiyi kimi, hər iki ölkə aralarındakı anlaşılmazlıqları dərinləşdirmədən bütün bunlara göz yumub sakitcə yaşaya bilərdi. Lakin Fransa hakimiyyətinin ifrat azərbaycanofob mövqeyi ona bu addımı atmağa imkan vermədi. Öz senatından tutmuş BMT Təhlükəsiz Şurasından, Avropa İttifaqı Parlamentində Azərbaycana qarşı qərəzli qətnamələrin qəbul olunmasına çalışdı. Hətta bəzi sənədlərin qəbulu üçün təşəbbüslər Ermənistandan yox, nə qədər qəribə olsa da eləmaz Fransadan gəldi. Cənubi Qafqazda sabitliyin təmin edilməsində maraqlı olmadığını göstərən Fransanın bu cür addımları onun anti-Azərbaycan siyasətinin artıq sistemli xarakter aldığından xəbər verirdi. Təbii ki, Makron administrasiyasının ölkəmizə qarşı bütün cəhdləri sonu da nəticəsiz qaldı. Ancaq Azərbaycan da özünə qarşı bu cür əsaslı hücumlara göz yumacaq ölkə olmadığından Parisə gərəkən asimetrik cavablarımız özünü çox gözlətmədi. Fransa tarixinin qara ləkəsi olan və hələ də davam edən neokolonializm siyasətinin dünya gündəminə gətirilməsi. Müstəmləki altında olan ölkələrə dəstək məqsədi ilə neokolonializmlə mübarizə istiqamətində Bakı təşəbbüs qrupunun yaradılması kimi vaxtında atılan addımlar bu kontekstdə təqdirəlayiq qiymətləndirilə bilər. Fransanın təsiri altında olan xalqlar da Azərbaycanın bu təşəbbüsündə yaxından iştirak etməkdədirlər. Bunun özü artıq Azərbaycanın müasir imperializm siyasətinə qarşı başlatmış olduğu bir hərəkətdir, bir mübarizədir. Bu həm də qlobal təhlükəsizliyin təmin olunması istiqamətində rəsmi Bakının ayrıca olaraq Azərbaycan prezidentinin vermiş olduğu ciddi bir töhfədir. Müstəmləkə cinayətlərinin yenidən gündəmə gəlməsindən təşvişə düşən və güya ki demokratik dəyərlərin beşiği olması ilə fəxr edən Fransa Paketəşəbiskrupunun konfranslarında iştirak edən şəxslərə qarşı fiziki təzyiqlər göstərməkdən belə çəkinmədi. Bu azmış kimi söz azadlığından dənburanlar müstəmləklərləri altında olan Yeni Kalidoniyadakı mitinqi işıqlandırmağa gedən Azərbaycanlı jurnalistin peşəfəaliyyətinə maneə yaradaraq onu təqiblərə məruz qoydular. Bunun özü həm də əksinə Fransaya nəyə ki mövqelərini qorumaq imkanı verir, yox onun əsl simasını dünyaya göstərir ki, Fransa ilə demokratik prinsiplərinə, insan hüquqlarının təmin olunması prinsiplərinə dözümsüz yanaşır. Yeri gələndə Fransa özünü kəskin anti-demokrat kimi aparmaqdan da belə çəkmir. Danılmaz faktı ki, bu gün Fransa-Azərbaycan münasibətləri özünün ən gərgin dövrünü yaşayır və bunun səbəbkarı Azərbaycan deyil. Sərgilədiyi Erməniperəz mövqeyi bu ölkənin Cənubi Qafqazda sülhün və sabitliyin yaranmasına birmənalı qarşı olduğunu sübut edir. Əks halda Niyer Mənistanı silahlandıraraq ordakı revanşist qüvvələri yenidən ümidləndirsin ki, Nəzərə alsaq ki, Erməni cəmiyyətində hələ də revanşist illuziyalarla yaşayanlar var, o zaman Parisin bu addımlarını sönmüş ocağın yenidən alovlandırılmasına bənzətmək olar. Heç kəsə sir deyil ki, hazırda Paşinyanın administrasiyasının üzvlərinin də sözdə sülhdən, təhlükəsizlikdən danışmalarına baxmayaraq, əslində Azərbaycanla yekun sülh sazişinin bağlanmasını ləngitmələri elə Fransa kimi havadarlarına olan bu cür cəfəng ümidlərlə bağlıdır. Məleyinqlablı Əli -Əl Əkbərov, ATV xəbər